Sizlərə yenə super bir təklifim var, dəyərli izləyicilərim. Yerləşir məşhur Axşar layihəsinin, Gözəl Bakı Yaşayış Konqresi məxsus olan 6 mərtəbəli yeni tikilinin 6-cı mərtəbəsində ümumi olaraq nə az nə çox 250 kvadrat sahəsi və qanuni 5 otaqdan ibarət həm ofis, həm mənzil kimi icarəyə götürə biləcəyiniz qiyməti tam 3500 manata super lüks təmir, təmirdən sonra yaşayış olunmayan bir təkliflə qarşınızdayam. Nəzərinizə çatdırım ki, ümumi olaraq görüntüsü dənizə panoramadır. Qanuni 5 otaq və hər birində kondisioner sistemləri quraşdırılıb, tam hazır vəziyyətdədir. Nəzərinizə çatdırım ki, qanuni 5 otaqdan 3 otağın daxilində özünə məxsus olan hamam otağı var. Çox keyfiyyətli mətbəx avadanlıqları ilə tam təmin olunan mətbəx hissəmiz. Tikiliyə baxış keçirmək və ətraflı məlumat üçün aşağıda göstərilən nömrələrlə əlaqə saxlaya bilərsiniz. Həmçinin nəzərinizə çatdırım ki, əmlakınızın icarəsi ilə bağlı bizə tam güvənə və etibar edə bilərsiniz. Gələn görüşlərimizə dək.